52 000 ilkin ödəniş ödəməklə Sibrizdə Lighthouse 2 yaşayış kompleksində hovuza mənzərəli evə sahib ola bilərsiniz. Dəyərli müştərilərimiz, dəyərli Bestom kanal izləyiciləri, gördüyünüz kimi kompleksdə tamamlanma işləri gedir. Mənzilin baxışı həyətə və hovuzadır. Ümumi sahəsi 40 kvadrat metrdir. Mənzil 2027-ci ilin əvvəlində təmirsiz şəkildə təhvil veriləcək. İlkin ödəniş 52 min manat, 9 il yarım 1312 manat ödəməklə mənzilə sahib ola bilərsiniz. Qeyd edim ki, mənzil beynəlxalq bankda 11 faizlik daxili ipoteka kreditindədir. Rəsmi iş yeri olan şəxslər mənzili əldə eləyə bilər. Ümumi sahə 40 kvadrat metrdir, təmirsiz təhvil veriləcək. Kompleksin həyətinə burada isə mol planlaşdırılır və Park Residence 2 layihəsinə baxışı var. Kompleksdə bir neçə mənzillərimiz var hazır kreditdə olan. Ətraflı məlumat və mənzilə baxış keçirmək üçün telefon nömrəmizdən əlaqə saxlamağınız xahiş olunur. Təşəkkürlər.